Evvelce bir şahane bir de vaka ya da salak, sonra ben Erasun benimle bağ diyeceğim. Böyle kimse olmalı. Şimdi ben meşhuru çıkardıram, İlham Elif'i çıkardıram, buyuramadım. Devlet erken. Gülmeli. Devlet kurban Mehmet Atatürk. Niye o? Bilsin ben bu kadar adet testesi bir teşralıydım dostlar. İşte ben benim halkım bilsin ve unutmasın. Neyse ki bu Mirşahin adlanan yaramazlar var bu ülkede dostlar. İşimiz yaxşı olmayacak, çatın olacak. İnanın bana, and olsun Allah'a. Bu adamlar her şeyden itiriflər. Abri yok, heye yok. Ağızlarına gelen danışırlar. Halkın gözü göre göre. Hakkına hak değiller. Mirşahin kimi yaramazı halk tanımalı da bilmelidir. Ve o küsüde bazada gidende, bir mühendisine gidende onu hamı parmağla gösterir. Bak, o əclaf budur diye hamı parmağla göstermelidir. En azı Mirşahin evlatları onun üstüne tüpürmelidir her şey. Ay namussuz ata. Sen niye özünü bile parırsan ki biz mektepte, iş yerinde özümüzü yaxşı istemirik. Hamı bizi parmağla gösterip bu filan alçak kişinin oğlu deyir, kızı deyir. Niye özünü adam kimi paymırsan? Ya bu deyil yaltaklanırsan? Doğrudan mı bitki çöreğe göre bu da yemmek olar, bu da alçalma olar, bu da vicdan itirmek olar? Ona göre mi Allah tekrar tekrar verir misin? Niye biz Kurban Mehmet oğlu Londra'ya kaçırmalıyız ki? Biz Kurban Mehmet oğlan kaçırmalıyız kurbanı veririz. Kurban sene. Sözün iki manasında kurban sene. Kurban Mehmet oğlu biz kaçırmamalı. Kurban Mehmet oğlu Azerbaycan'a getirmeye lazım. Onu muhakeme etmeye lazım. Gence hadiselerine verdiği desteğe göre cevap vermedi bu adam. Ve ben birinci gün bundan kabak onun çıkışlarını verdim. Bak tekrarını verdi. Biri bundan kabak bu adam Londra'da hususi olarak karanlık mahalle seçmişti. Ve o karanlık mahalleden Azerbaycan'ın her bir vatandaşına düzdü ki harada, Lenkaran'da, Husar'da, Zagatala'da ayağa kalkmağa, eline keçeni dağıtmağa çağırdı. Böyle bir adamın Azerbaycan'a getirmesi lazım. Elbette kaçırılması mahalleli. Mütlek gelmeliydi o. Geleceğim, mütlek geleceğim. Hiç darıkma. Ben geleceğim. Onda sen hara gideceksen bu onu pişir şimdiden. Darıkma. Mütlek getirmeliydi burada devlet olmalıydı. O cevap vermedi Azerbaycan kanunu karşısında. Necə olur ki, AMS cevap verir, cezasını çekir. Kurban Mehmetov cevap vermiş, sual verir, ağzına gələn danışır ve cezasını çekir. Kurban Mehmetov AMS'e qayıtmıyor. Sadece olarak ben demek istedim ki, var AMS kurban olur. Bir de başka kurban için sözünü AMS yerinde verir, hesab edilir ki cezasını çekir. Ben istemiyorum fərd olarak Kurban Mehmetov'u müzakir edeyim ama bir mühacir televizyası mı deyək, bunu geriliyim. Değil muhacir. Böyle bir şey var. Değil. O muhacir televizyası değil. Evet, Azerbaycan'a ciddi şekilde her gün təxribatlar püskürən, Azerbaycan'ın vətəndaşlarını günün müxtəlif saatlarında Azerbaycan'da sabitliyi pozmağa çağıran, dövlətin qanuni, konstitusion quruluşunu zoraki yolla devirməyə çalışan bir adam kimi her gün təhlükə saçır. Və bu adamla heç vaxt muhacir televiziyası haqqında danışmaq olmaz. Vaxtı ilə haradansa qopan bir mikrob, əxlaqsız sükunyor, gəlib düşübdür, indi bütün Azərbaycana bu qiyməti verir. İndi bunun səbəbi vardır. Bu tərbiyəsin, bu alçağın nə ixtiyarı vardır bu sözləri danışdı? Bunun özü kimdir? Dediyim kimi narkoman. Kimdir? Adını qoyub Mirşahın, əslində Mirfaşədir o. Dəlidən doğru xəbər buna deyirləri. İndi gəlib elənçi bir alçaq, vaxtı ilə hansısa fahişədən qopmuş mandaloşka. Gəlb Cəlal Əliyevə görünələr deyir. Mirşahın, sən əsr qiymətini Cəlal kişi verib. O Cəlal Əliyevin özün nə qədər yaramaz və zərərli adam olsa da Azərbaycan üçün. Gör, sən nə qədər yaramaz gedəsən ki, əki sənə görə cəmaat Cəlala başlayıb rəhmət oxumaq. Mən buradan Mirşahinin övladlarına müraciət edirəm, yaxınlarına müraciət edirəm. Siz qətiyyən darıxmayın, narahat olmayın. Bizim dinimizə görə heç bir övlad valideyninə görə cavabdehliyi daşımır. Narahat olmayın siz. Utanmayın da, xəcalət də çəkməyin. Neyin yasınız ki, sizin taleyinizə belə yaramaz bir valideyn düşüb. Hamın bəxti gətirmir valideyn məsələsində. Elə övlad məsələsindədir. Məsələn, mən bilmirəm, Mirşahın dədəsi anası sağdır yoxsa yox. Onlar
Ben 100% eminim ki, onlar köyün adamlardan olub, onlar indi sağ olub, övladlarım daranıb, hərəkətlərini görsələr, xəcərətlərindən ölüb yerə girərlər. Qonşular görəndə başını aşağı sarıb, onu görməsinlər deyə, o nədir elə oğul böyütmüsən, o tənəsini yeməmək üçün qatıb gizlənərlər insanlardan. Ama neyin deyəsən ki, bugün Azərbaycan cəmiyyəti məhz Mirşahin kimi adamlara meydan veribdir. Onun övladlarının heç bir günahı yoxdur. Mən buradan onlara deyirəm ki, yani narahat olmayın siz. Sizin atanıza görə, qohumunuza görə xəzərə çəkmək belə deyə, ehtiyacınız yoxdur. Öhdəliyiniz yoxdur. Heç narahat olmayın. Və mütləq bir gün gələcək, Mirşahinə daxil olmaqla bugünkü rejimə üzü tutanlar ki var, onu təbliğ edənlər, onu müdafiə edənlər ki var, son nəfərinə qədər hər bir adam törətdiyi konkret əmələ görə qanun qarşısında mütləq, amma mütləq cavab verəcək. Heç kəs məsuliyyətdən yana bilməyəcək. Tam arxayın olun. Kim mənim dövlətimi, kim bizim bu vətəni, bizim bu dövləti, bu xalqı bugünə salıbdırsa, iştirak dərcəsindən asılı olaraq, törətdiyi konkret əməlin mahiyyətindən asılı olaraq, əsas vətənlər hamısı, o 10 min də olsa, 100 min də olsa, hamısı qanun qarşısında cavab verməlidir. Biz bir dəfə tariximizdə bunu eləməliyik. Mütləq bunu eləməliyik. Əslində baxsaq, Əbu Fəzil Əcəbəy hakimiyyətinin ən böyük səhvlərindən biri də bu oldu. Ən böyük səhvlərindən biri də bu oldu. Vətənə xəyanət etdiyinə görə, ömrü boyu Moskva nökərçiliyi elədiyinə görə, Heydər Əliyevi tutub soxu qulağından içəri soxmaq əvəzinə, bunlar gətirdilər, onu qoydular hakimiyyət başına. Başımıza gələn bütün müsibətlər də bax oradan gəlir. Biz o adamlar, o komünistlər ki var idi, Azərbaycanı talib dağıtmışlara, onları məsuliyyətə cəlb eləmək əvəzinə o vaxtı. Getirdilər koalisiyaya, gətirdilər o adamları vəzifələrə, onu öz birlikdən elədilər. Amma bu dəfə belə olmayacaq. Kim bu son 30 ildə, müstəqillikdən sonra Azərbaycanın başı boyunları açıb, kim Heydərizmlə bir yerdə mənim dövlətimi zəif etmək istiqamətində, onun sərvətlərini dağıdırması istiqamətində iştirak edibdir, indən deyirəm, hamı bilsin, hamısı məsuliyyət daşıyacaq. Ona görə haray bu başdan hər kəs öz mövqeyini müəyyənləşdirsin. Kim axıra qədər bu rejimin yanında olacaqsa, cəzalandırılacaq. Kim vaxtında ən azı tövbə eləyib, aradan çıxacaqsa, gələcəkdə xalq onu bağışlaya bilər. Ən azı tövbə qapısı açıqdır. Allah Taala deyir ki, sən tövbə elə, mən bağışlayanam. Amma dərk elədiyin, elədiyin hərəkətin yanlış olduğunu bildiyib qandığın anına görə tövbə eləyəsən. Yoxsa görəndə ki, xalq bayağı artıq gedir bu hakimiyyət, o anda heç kəsin tövbəsi qəbul edilməz. Bunu biləsiniz. Dostlar, zəng edir, siz əvvələ biləsiniz ki, mən nömrəsi zəng qəbul eləmirəm. Heç bir nömrəsindən mənə zəng eləməyin. Amma zəng deyiləndə çalışın ki, yanınızda bütün o əlavə səsləri söndürün.